Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə. Ey çətinliklər düyününü açan, ey çıxılmaz hallarda yol açan, ey sıxıntıdan asayişə çıxmaq üçün çağrılan, çətin işlər sənin qüdrətinlə asanlaşır. Həyatın davam etməsi üçün lazım olan səbəblər və vasitələr sənin lütfünlə yaranır. Qəza qədər sənin qüdrətinlə dövran edir və hər bir şey sənin iradən əsasında meydana gəlir. Bəs yalnız sənsən ki, bir hökm vermədən hər bir şey sənə itayət edir. Yalnız sənsən ki, bir işi qadağan etmədən və təkcə iradə etməyinlə hər bir şey işdən düşür. Bütün çətinliklərdə səni köməyə çağırırlar və bütün giriftarçılıqlarda sənə pənah gətirirlər. Sən bəlanı uzaqlaşdırmasan, heç bir bəla bizdən uzaqlaşmaz və sən çətinlikləri həll etmədən heç bir çətinlik aradan qalxmaz. Ey Rəbbim olan Allah, mənə bir bəla üz verib ki, onun ağırlığı məni kədərləndirib. Elə çətinliklərlə üzləşmişəm ki, onlara dözmək mənim üçün ağırdır. Düşar olduğum bu bəla sənin qüdrətin, qarşılaşdığım bu çətinlik sənin təqdirin sayəsindədir. İlahi, sənin düşar etdiyin giriftarçılığı heç kim aradan qaldıra və sənin nazil etdiyin bəlanı heç kim geri qaytara bilməz. Düyünə saldığım bir işi heç kim aça bilməz və açdığın düyünü heç kim bağlaya bilməz. Çətinləşdirdiyin bir işi heç kim asanlaşdıra bilməz və zəlil etdiyin kəsə heç kim köməkli göstərə bilməz. Mühəmməd və onun əhl-i beytinə salavat göndər və ey Rəbbim, rəhmətinlə asayiş qapısını üzümə aç. Qüdrətinlə həyatımdakı qəm kədər sultanını sındır, məhv et. Lütfünlə məni giləyləndiklərimə nail et və dilədiklərimə icabət şirinliyini dadızdır. Öz tərəfindən məsləhət bildiyin rəhmət və qurtuluşu mənə nəsib et və tezliklə giriftarçılıqlardan nicat tapmağı mənim barəmdə hökm ver. Məni vaciblərinə riayət etmək və müstəhəblərini yerinə yetirməkdən uzaqlaşdıran qəm-qüssə ilə məşğul etmə. Ey Rəbbim, çünki mən başıma gələn bu bəlaya görə taqətdən düşmüşəm və həyatımda baş verən bu hadisəyə görə qəlbim qəm-qüssə ilə dolu. Bu giriftarçılıqlarımı aradan qaldırmağa və düşdüyüm bu çətinliyi məndən uzaqlaşdırmağa yalnız sən qadirsən. Bəs bu qüdrətini mənim üçün də göstər. Hərçənd ki, mən buna layiq deyiləm.